Bakının Nizami rayonunda 1985-ci il təvəllüdlü Yaqud Həşimovanın qəsdən öldürülməsi barədə Nizami rayon prokurorluğuna xəbər daxil olub. Baş prokurorluqdan verilən məlumata görə, araşdırma zamanı 1984-cü il təvəllüdlü Anar Həşimovun Şərifli küçəsində birgə yaşadığı mənzildə ailə münaqişəsi zəmnində aralarında yaranmış mübahisə zamanı arvadı Yaqud Həşimovanı bıçaq xəsarətləri yetirməklə qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı cinayət işi başlanılıb. Nurlar Həşimov şübhəli şəxs qismində tutulub. Hazırda ibtidai istintaq davam edir.